Siz lambarda nə görəcəyinizi bilə bilməzsiniz. Siz burada qar təmizləyən maşın, yanında tülkü dərisindən gödəkçə, 19-cu əsrdə Fransada istehsal olunmuş saat, müasir notebook görə bilərsiniz. Erik Rizerin Virginia ştatında bir neçə lambardı var və o, bu mağazaların doğrudan da necə olduğunu daha çox insanın görməsini istəyir. Siz burada sənət əsərləri, antik mallar, xalçalar görə bilərsiniz. Lambard maraqlı yerdir. Burada eləcə də yüksək keyfiyyətli ziynət əşyaları, gümüşdən hazırlanmış əşyalar və idman kolleksiyalarından nümunələri görmək olar. Bizdə Picasso-nun orijinal əl işi olub. Bizdə məşhur Rolex saatlarına rast gəlmək olar. Biz hətta 100 il əvvəl nəsli kəsilmiş quşun başını da satmışıq. Hərçənd ki, satış pul gətirir, lambardların əsas gəlirinin mənbəyi zərgərlik əşyaları müqabilində borc pul təşkil edir. Burada təklif olunan sələm faizləri bank faizlərindən yüksəkdir. Əgər borc 30 gün ərzində ödənsə, müştəri əşyasını geri alır. Əks təqdirdə lambardın həmin əşyanı satmaq hüququ var. Maryland ştatının Waldorf şəhərindəki Tap Dollar Lambardının menedjeri Mike Tomen orta kreditin 150 dollar olduğunu deyir. Çox zaman insanların pul əldə etmələri üçün başqa çarəsi olmur. Onlara yanacaq və ya elektriki ödəmək üçün təcili pul lazım olur. Anthony Ruggiero adlı bu şəxs toy eləmək üçün buraya bəzi şeylər gətirib. Mən 3 aydan sonra evlənirəm. Buna görə də buraya bir üzük gətirdim. Mənim öz biznesim var və pul gələn kimi gəlib geri götürəcəm. Lakin buraya gələn müştərilərin hamısı pul üçün gəlmir. Məsələn, musiqi prodüseri Austin Ballard buraya alverə gəlib. Mən buraya köhnə 1950-60-cı illərin Gibson, Les Paul kimi ustalarının alətlərini almağa gəlmişəm. Yəqin burada bununla bağlı tarixi şeylər çoxdur. Siz bu gitaraların haralarda çalındığını bilmirsiniz. Bu musiqiləri ola bilər siz nə vaxtsa radioda eşitmisiniz. İnternet alış-verişi bütün lambardlara olduğu kimi Top Dollar lambardına da xeyli ziyan vurur. Lambardın sahibi Michael Cohen malların onlayn vasitəsilə satmağın daha əlverişli olduğunu bilsə də, bu mağazanı saxlamağı düşünür. Çox sayda insan lambardlarda alver etməyi sevir. Onlar bu mağazaları gəzib, istədikləri şeyi axtarır. Bizim öz müştərilərimiz var və onlar alver etmək üçün buraya hər həftə gəlir. Çünki burada nəyə rast gələ biləcəyini heç kəs əvvəlcədən bilmir.